Hidrovlik sistem, bord kompüterle idare olunan sükan. Yəqin ki, elə başa düşdünüz ki, sizə ən son model avtomobildən bəhs edəcəyik. Xeyr, bu, innovasiyalar üzrə ölkəmizə yenicə gətirilmiş kombaynların texniki təchizatının tərkib hissəsidir. Dağlıq və maili ərazilərdə biçin aparması üçün ixtisaslaşmış kombaynlar 4x4 rejimində hərəkət edir. Bu da kombaynın daha tez keçilməz ərazilərdə hərəkət etməsinə imkan verir. Kombaynın digər kombaynlardan əsas üstün cəhətlərindən biri ondan ibarətdir ki, bu kombaynlar xüsusi relief, ağır reliefli ərazilərdə biçin aparması üçün nəzərə tutulub. Bununla əlaqədar olaraq kombayn gövdəsi ilə bərabər olaraq ön biçici xederi də xüsusi sensorlar vasitəsində reliefə uyğun təmzimlənir. Və əsas üstün cəhətlərindən biri odur ki, bu kombaynlarda 4x4 funksiyasıyla təchiz olunub. Kombaynın texniki imkanları 10-38 dərəcəyə qədər maillik reliefində biçin aparmağa imkan verir. Digər kombaynlardan fərqli olaraq, onun buğda çəninin həcmi 3000 yox 6000 litr həcmindədir. Bundan başqa texnika küləşi samana çevirmək üçün samanqıran qurğu ilə də təchiz olunub. Lazım gəldikdə bu qurğu mərkəzi bord sistemindən də işə salına bilər. Yeni kombaynın köməklə istənilən dənli, paxlalı bitkilərin biçinini aparmaq mümkündür. İlk partiyası ölkəmizə gətirilən kombaynlar artıq Yardımlı və Cəlləbat rayonlarının dağlıq ərazilərində biçinə cəlb edilib. Əvvəllər biz köhnə kombaynlardan istifadə edirdik. Köhnə kombaynlar hardasa çətinlik çəkirdilər. Düşünüyordu ki, bu çox gözəl, əvvəla bu reliefə görə uyğun olaraq özü nizamlayır kombaynın. Üstün cəhətlərdən biri o, sıfır dərəcə bu məhsuldarlıq, yəni ki, içkiyə getmir. Çətin relief şəraitində işləməsinə baxmayaraq, 1 hektarın biçin qiyməti 38 manat təşkil edir. Hazırda ölkə ərazisində bu kombaynların 25 ədədi gətirilib. Zərurət yaranacağı təqdirdə əlavə bu tip kombaynlardan yenə də alına bilər.